Ölkə ərazisində elan edilən xüsusi karantin rejiminin müxtəlif yollarla pozulması hallarına qarşı Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən qətiyyətli tədbirlər davam etdirilir. Belə ki, polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində saxta məlumatlar əsasında ayrı-ayrı vətəndaşları icazə EGOVAZ portalından qeydiyyatdan keçirməklə onlara qanunsuz olaraq ölkə ərazisində xüsusi karantin postlarından sərbəst keçmələrinə şərait yaradan şəbəkə üzvləri ifşa ediliblər. Tədbir zamanı müəyyən edilib ki, 24 taksi şirkətinin müdir müavini Yaqub Qafarov, tanışları Roman Novruzov, Pərvin Rəhimli, Natiq Qubadov və Natiq Rızayevlə birlikdə qanunsuz yollarla vətəndaşları icazə portalından qeydiyyatdan keçiriblər. Bunun üçün adları çəkilənlərə karantin zamanı sərbəst hərəkət etmək üçün müraciət edən şəxslərin sənədlərini toplayaraq Qafarova təqdim ediblər. Sonuncu isə öz növbəsində 150 manat müqabilində həmin şəxsləri rəhbərliyində təmsil olunduğu şirkətdə kuryer, sürücü kuryer və taksi sürücüsü kimi qeydiyyatdan keçirib. Bu yolla şəbəkə üzvləri xüsusi karantin rejiminin qaydalarını pozaraq sərbəst hərəkət etmək üçün 60-a yaxın vətəndaşın hər birindən 150 manat almaqla onları saxta sənədlər əsasında icazə EGOVAZ portalından qeydiyyatdan keçiriblər. Şəxslərlə tanış oldum. Öyrəndim ki, bu insan insanları portala salır 150 manat müqabilində. Danışdıq, mən də ona məbləğ verdim, məni portala saldı. Mən də sənədləri yığdım, uşaqlardan, dost tanışdan zaddan. Natiqə göndərirdim, Natiq portala salırdı. Mənim tapdığım adamların heç biri taksi sürücülüyünə məşğul olmurdu. O adamlar da bunu ona görə eləyirlərdi ki, postaladan rahat keçsinlər. Həmən mənə müraciət edənlərin sənədlərini yığıb verirdim öz tanışıma. O da onları portaldan keçirdirdi pul müqabilində. Ki şəhərdə yəni rahat postlardan keçə bilsinlər. Həmən adamlar taksi sürücüsü kimi qeydiyyata düşürdülər, amma taksi sürücüsü kimi deyil idilər. Araşdırma zamanı qeydiyyatdan keçən şəxslərin heç birinin göstərilən işlərlə məşğul olmadığı müəyyən edilib və onların icazələri müvafiq qaydada ləğv olunub. Qeyd edilən şirkətin ofisinə baxış zamanı eyni məqsədlər üçün hazırlanmış saxta arayışlar, bank kartları və iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar aşkar olaraq götürülüb. Mən taksi 24 şirkətinin müdür müavini. Dostdan yaxınlaşıb ki, biz bunları taksi fəaliyyəti kimi zəhmət olmasa sal portala şəhərdə fırına bilsinlər. Gətirilən adamları bilirdim ki, taksi sürücüsü deyillər, gətirdilər, sənətə əsasən 5-10 manat xeyir tutmaqla portala salmışam. Karantin postlarını sərbəst hərəkət eləmək üçün bir neçə nəfərə dost tanışı, tanıdığım bir taksi şirkətində icazə almaq üçün bir neçə şəxsi yönləndirmişəm ona və o Yaqub müəllim də taksi fəaliyyəti olmaya-olmaya bir neçə nəfəri müəyyən məbləğ qarşısında qeydiyyatdan keçirdim. Həmçinin bu şəxslərin sosial şəbəkələrdə öz aralarında danışıqları araşdırılan zamanda dəstə üzvlərinin etdikləri qanunsuz əməllər bir daha öz təsdiqini tapıb. Qardaşım, at mənə maşının tək pasportu nömrülü tərəfindən şəxsiyyətini üzrün. Qardaş, bax, eləyirəm, salıram səni portala, hazır olan kimi gəlib 150 matımı səndən götürəcəm. Bax, ücretə OMB-n yoxdur. Matım qarda çəkin şəkilini mənə göndərir. Qeyd edilən faktlarla bağlı zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.